çünkü ömrüme geldim. Bu eski akşamınız hayır olsun. Akşamın hayır. Erdem'i salamlıyorum. Günay. Aycan. Çok sağ ol, sana eziyet verdim diye sen. Onsuz da eziyetimi çekmişsin hemşe ama bu defa da iş sahesinde eziyetimi çekirsen orada benim yerime, evazime. Ben sana teşekkür ediyorum. Çok sağ ol. Ve hiçbir eziyeti yoktu. Herkesi salamlayıram, studiyada bizi izleyen ve səbirsizliklə hal-hazırda gözleyen ki, görəsən nə baş verib, nə olub. Sözün açığı, 2 il müddətində sən özün də yaxşı bilirsən və məni tanıyan hər kəs də bunu yaxşı bilir ki, maksimum dərəcədə mən necə özümü qorumuşam, müxtəlif vasitələrlə və vaksinlərimi vurdurmuşam. Hətta son olaraq 3-cü vaksini də vurdurdum, sən bilirsən və bunu... Və nə yaxşı ki vurdurdun, Zaur, 3-cü vaksini sən nə yaxşı ki vurdurdun. Bəli, və bunu ictimailəşdirdim eyni zamanda və sadəcə olaraq bir neçə gün bundan öncə bir balaca özümdə narahatlıq hiss elədim. Sözün açığı yadındadır, şənbə günü sən efirdəydin, Zaurla günaydında, mən gedirdim rayona, yolda hiss elədim ki, nəsə narahatam. Narahatam, elə həmən oradan sən efir bitirən kimi Günay Zəhrin ki, Günay, mən gedirəm evə, qapını bağlayıram, izolyasiya oluram, sən gedirsən mama gilə, uşaqları da götür, özüm bərabər qalın orada, evə gəlməyin. Özümü nəsə heç vaxt hiss eləmədiyim kimi hiss eləyirəm də, adamın ürəyinə damır nəsə. Və elə həmin gündən tam izolyasiya olduğum, Günay tam ayrı qalır uşaqlarla bərabər, mən artıq neçə gündür ki onları ancaq belə görürəm, online vasitə ilə görürəm.